Mənim sözüm buradan YouTube abunələrimədir, takipçilərimədir. Çox sağ olun ki, mənə takip atırsınız, dəyər verirsiniz. Allah hər birinizin canını sağ eləsin. Görürəm videolarımı da bəyənirsiniz. Yenə də Allah hər birinizin canını sağ eləsin. Görürəm ki, çox adam ağzına gələn yazır orada. Yəni valla düzgünlükdür. Mən dini videolarda qoymuşum gördüyünüz kimi. Onlara niyə lağ eləyirsiniz? Mən başım çıxır. Çox adam yəni ağzına gələn danışır. Deyim odur ki, biraz insanlar özün nətər deyim, ağır aparsa, özün necə deyim, mərifətli aparsa yaxşı olar valla. Hər öz üçün ümumiyyətcə bir sözlə həmi öz işinə qarşı yaxşı olar da. Nəysə istəməyəcəm. Yenə də bəyənməyinizə görə çox sağ olun, takipə görə çox sağ olun. 121 abunə olmalıdır mən belə baxdım. Hə, 121-dir. Allah hər birinizin canını sağ eləsin. Mən canlı atacağam indi. Gəlmək istəyən olsa gəlsin. Gəlməyən də olsa yəni Allah canını sağ eləsin. Gəlsəsə canını sağ eləsin. Yəni valla mən deməyim odur ki, hər öz işinə qarışsa məncə yaxşı olar da. Mən qoyduğum videolar heç kim burada girib artıq əsli söz yeri yazmasın. Biri yazmışdı orada, onu sildim. Çox adam görmədi o yorumu. Allah mənə dəyər verənlərin canını sağ eləsin. Verməyənlərə də min təsbih nəhrət eləsin. Öpürəm hər birinizin bağrıma baxıram. Çox sağ olun. Abunəliyinə baxa bilmirəm mən, üzr istəyirəm. Hər birinizi Allah canını sağ eləsin. Sağ olun.